It's the given dialogue. Verilən dialoqu hansı daha doğru, daha yaxşı tamamlayır. Gəlin baxaq. Have you read the latest reports on migraine yet? Sonuncu deyir, migren barəsində sonuncu məruzələri hələ oxumamısan. İndi bu ya deyəcək, ya hə oxumuşam, ya deyəcək, yox oxumamışam. İndi digər cavaba da baxaq. Ona əsasən variantlarda biz cavabımızı axtaraq. Deməli deyir ki, well, I wish you would. I would like to know what you think about that. Deyir ki, mən istəyərdim ki, sən edəsən. Nəyi edəsən? Demək ki, oxumayıb ki, deyir, istəyərdim ki, sən oxuyasan. Demək, bunun cavabı olmalı idi no. No, I haven't. Should I? Oxumamısan. Xeyr, oxumamışam. Oxumalıyam mı? Well, əlbəttə, istəyərdim ki, oxuyasan. İndi bu bir variantlara baxaq. Of course, yəni buradan konkret görsənir ki, of course olmaz. Əlbəttə cavabına deməz ki, kaş sən oxuyasan. I read it together with my wife. Oxuyubsan, niyə desin ki, kaş oxuyasan? They seemed absolutely logical to me. Mənə məntiqi, tamamilə məntiqi görünürdü. Oxumayıbsa hardan bilir məntiqidir. Burada bir variantına baxmamışıq. I am certain most of our population suffer from it. Burada da deyir ki, yəni mən əminəm ki, bizim cəmiyyətimizin əksəriyyəti bundan əziyyət çəkir. Deməli, hələ oxumayıbsa hardan bilir ki, bu əziyyət çəkir. Deməli, doğru cavabımız burada olacaq. A variantı. Keçirik növbəti sualımıza. Növbəti sualımız possessive case ilə bağlıdır. Deyir, hansında misuse yanlış işlənibdir. Bunlar buradakı demək olar ki, çoxu fixed expression'dır. Elə burada məsələn A variantı for the children's sake, glasses cold hand, bu doğrudur yenə də. Bu birləşmiş bir fixed expression'dır. D variantında the Beatles music. Burada da bir problem yoxdur. Beatles burada sifət funksiyasında istifadə edilibdir. Bu doğrudur. 2 hours concert biz bilirik ki, rəqəmdən sonra isim gəlində cəmlənir və bura mütləq biz possessive case apostrof s-ni qoymalıyıq. Y variantı isə tamamilə yanlışdır. Çünki biz preposition olan ifadədə yəlik hal şəkilçisini preposition qəbul edən ifadədən sonra qoymalıyıq. Yəni bizim apostrof s-imiz burada doğrudan sonra olmalıydı. Yanlış cavabımız da Y variantıdır. Keçirik növbəti 6-cı sualımıza baxaq. In which option is the quantifier misused? Yenə də yanlış istifadə edilən kəmiyyət bildirən ifadə axtarırıq. 5 officials cəmdədir, xəbər cəmdə doğrudur. Were sacked and another 4 arrested. Problem yoxdur. Burada another 4 officials'dır. Əslində officials burada ixtisar olunubdur. Heç bir problem yoxdur. Doğrudur burada. Almost every, biz bilirik ki, almost, nearly, practically, bu tip sözlərdən sonra biz ancaq every işlədirik. Every də işlənibdir. Ancaq yəni başqaları da istifadə oluna bilər, amma içlə müqayisədə every işlənir. İç istifadə etmək olmaz. B variantı da doğrudur. Could you give me any examples? Biz bilirik ki, could you, would you tipli sual cümlələri, daha doğrusu bunlar xaric cümlələrdir. Bu xaric cümlələrində biz any yox, some istifadə edirik. Burada olmalıydı some. Yanlış cavabımız budur. Keçək D variantı və Y variantına baxaq. Several projects, bir neçə proyektlər doğrudur. There is enough space for the children to run around. Enough'dan sonra da biz bilirik sayılan cəm isim, sayılmayan tək isim istifadə oluna bilər. Burada da bir problem yoxdur, doğrudur. Bizdən də misuse, yanlış quantifier istifadə olunan yanlış kəmiyyət bildirən ifadəni soruşurdu. Burada C variantı yanlış cavabımız idi. Keçirik növbəti sualımıza. Növbəti sualımızda da which option is wrong? Nə əsasında wrongdur biz bilmirik, amma yenə də fikir versəniz quite, rather. Demək bu da yenə determinerlə bağlı olan qaydalarla
bağlı bir sualdır. A variantını saxlayıram. B və C, D, Y variantlarına gəlin baxaq. Quite a quiet girl. Quiet bilirsiniz ki, olduqcadır. Quiet isə sakit deməkdir və olduqca mənasında olan bu sonu E hərfi ilə bitən zərfdir və zərf hər zaman ismin qarşısında, üzr istəyirəm, sifətin qarşısında istifadə oluna bilər. Çünki bu dərəcə zərfidir və quietdən sonra biz E artiklı istifadə edə bilərik və quietdən əvvəl də istifadə edə bilərik. Amma təbii ki, bunların detalları, xırda nüansları vardır. Bu detallardan biri də odur ki, quietdən qabaq E artiklının istifadə edilməsi üçün quietdən sonra gələn sifətin dərəcələnməyən olması lazımdır. Məsələn, burada C variantında kimi. D variantına baxırıq. Yəni, burada B və C variantı heç bir problem yoxdur. Hər ikisi doğrudur. D variantına baxırıq. Rather a pleasant town. Deməli, town sayılan tək isimdir, article var və biz bilməliyik ki, rather bir qayda olaraq article həm özündən sonra, həm də özündən əvvəl ala bilər. Burada D variantı doğru cavabdır. It was rather a disaster. Rather isimlərdən də qabaq istifadə edilə bilər. Heç bir problem yoxdur. Bu da doğrudur. İndi bizdən səhvi soruşulacaq. Gəlin, baxaq görək A variantının yanlışı nədir? It takes a quite long time. Deməli, bir qayda olaraq biz dedik ki, quietdən sonra article istifadə edilməlidir. Quietdən əvvələ article nə zaman keçirdi? O zaman ki, özündən sonra gələn sifətimiz dərəcələnməyən olsun. Və burada long sifəti dərəcələnən sifətdir. Dərəcələnirsə, biz burada artiklı bu tərəfdə işlətməliydik. Quite a long time olmalıydı. A variantı səhv cavabımızdır. Keçirik növbəti sualımıza. 8-ci sualımız. Which expressions are used correctly? Gəlin baxaq, bilirik ki, biz much of-dan sonra biz həm sayılan isim, həm də sayılmayan ismi işlədə bilərik. Much of-dan sonra sayılan isim kimi mənası most əksər mənasını verir. Deməli, much of the research deyə bilərəm, doğrudur. Much of the furniture sayılmayan isimli doğrudur. Half of the task deyə bilərəm. Yəni, halfdan sonra həm sayılan cəm isim, həm sayılan tək isim, həm də özündən sonra sayılmayan isim gələ bilər. 3 düzdür, 4 də düzdür. Half of the tasks deyə bilərəm. Half of the work da sayılmayan isimdir. Dedik ki, halfdan sonra biz sayılmayan isimdə işlədə bilərik. Doğrudur. Bizdən də which hansılar soruşur? All of them. Doğru cavabımız B variantıdır. Keçirik növbəti sualımıza. In which option is the article Z misused? Hansında article, Z artiklı yanlış istifadə edilibdir. Deməli, when my grandma was ill, I went to the hospital to see her. Bir qayda olaraq yadımızda saxlayırıq ki, əgər biz hospitaldır, schooldur, prisondur, nə bilim, churchdur, universitydir, biz əgər buranın üzvü isə, daimi üzvü isə və orada biz yaşayırıq, işləyirik və s. o zaman biz onun qarşısına Z artiklı qoymuruq. Amma biz ora kimisə ziyarətə getmişik, biz oranın daimi üzvü deyilsə və o bina olaraq nəzərdə tutulursa, o zaman qarşısına mütləq Z artiklı qoyulur. Məsələn, buradakı kimi, mənim nənəm xəstə idi, mən onu hospitalda ziyarətə getdim. Deməli, burada nənə xəstədir, mən xəstə deyiləm, mən ziyarətə getmişəm. Xəstə olan nənədir. Əgər məsələn, my grandma was in hospital desəydik daha doğru olardı. Amma mənim hospitala getməyim artıq qabağında mütləq Z artiklı olmalıdır. Burada bir problem yoxdur. Cümləmiz düzdür. Where is the university? Is it near here? Baxın, dedik ki, bina olaraq nəzərdə tutulursa, qarşısına Z artiklı qoymalıdır. Bu da düzdür. Why is she in the prison? Deməli, what crime did she commit? Deməli, əgər bu crime törədibsə, cinayət törədibsə, o zaman deməli, həbsxanada məhbus kimidir. Məhbus kimidirsə, bu zamanda biz onun qarşısına Z artiklı qoymayacaq. Çünki burada bina kimi yox, yəni həbsxanada həbs olunmuş mənasında belə istifadə edilibdir və Z artiklı burada tamamilə yanlışdır. Bizdən də misused soruşduğuna görə C variantı doğru cavabdır. Amma gəlin biz D və Y variantına da baxaq. There was a fire at the prison where firefighters were called to put it up. Deməli, həbsxanada yanğın var idi. Həbsxana binasından söhbət getdiyinə görə Z artiklı qoymuşuq, doğru cavabdır. Some workmen went to the church to repair their roof. Deməli, fəhlələr gediblər kilsəyə
nə üçün? Örtü damı təmir etmək üçün kilsəyə gediblər. Yəni bunlar ora dua etmək üçün getmirlər. Ya da oranın rahibə deyirlər, rahib deyirlər, nə bilim, kilsədə kim olur? Onlardan heç biri deyil, orada işləmirlər, üzv deyirlər. Yəni burada artıq bina olaraq nəzərdə tutulub binanın damının örtüyünü təmir etməyə gedirlər. Bir dəfə üçün olacaq bir şeydir. O zaman qabağında Z artıqlı işlənməsi doğrudur. Bu da düzgündür. Düzək növbəti sualımıza. Növbəti sualımız in which option is the degree of adjective misuse? Deməli burada sifətin dərəcələrindən hansı səhv işlənibdir, ona baxmalıyıq. She is happier than me. Problem yoxdur. Biz happy, sonu y hərfi ilə bitən sözləri, sifətləri həm erlə, həm də morla dərəcələndirə bilərik. Problem yoxdur, bu düzgündür. Eyni şəkildə ona görə 2 də düzdür və sonu l, o kimi, l, of və y ilə bitərsə, biz onu həm erlə, həm də morla dərəcəsini, müqayisə dərəcəsini düzəldə bilərik. Bu da düzdür. Simpler, more simpler than, bu da doğrudur. Və his work was more careless than me. Burada da bir problem yoxdur. Careless 3 hecadan ibarətdir. Ona görə qarşısına more qoymuşuq. Bu da doğrudur. Əgər hamısı doğrudursa bizdən də soruşurdu. Misused, yəni səhvi, heç biri səhv olmadığına görə none deyirik, A variantı. Keçək növbəti sualımıza. In which option is the causative verb misuse? Biz bilirik ki, causative have və get ilə düzəlir. Demişik, have-dən və get-dən sonra əgər somebody olarsa, əgər have-dən və get-dən sonra somebody olarsa, o zaman have-dən sonraki ismimiz olur to-suz məstər, bare infinitive. Amma get-dən sonra əgər somebody gələrsə, o zaman full infinitive, to-lu məstər istifadə edirik. Əgər amma have-dən və get-dən sonra have plus something olarsa, cansız olarsa, yəni o zaman have something done deyərik ya da participle to deyərik. P2 işlənər. Və yaxud da get-dən sonra something olarsa, o zaman yenə də P2 biz istifadə edirik. Bu qaydalarımıza əsasən gəlin baxaq görək. Bu testimizdə nə yanlış verilibdir? They have just had their living room redecorated. They have just had their living room cansızdır. Cansız olduğuna görə özündən sonra gələn feilimiz istifadə olunubdur. P2 formasında bu doğrudur. Have you had your eyes tested? Sən gözlərini yoxlatdırmısan. Deməli, your eyes cansızdır. Biz də bura P2 qoymuşuq. Bu da doğrudur. Get that car repaired. Get-dən sonra dedik cansız olacaq da P2 ilə, bu da doğrudur. Can I have this letter to photocopy? Baxın, burada this letter cansızdır. Ona görə də biz bura to photocopy yox, photocopied, yəni P2 verməliydik ED formasında. Yanlış cavabımız burada D variantıdır. Y variantında gəlin baxaq. You ought to have your car engine looked at. Baxdırmalısan your car engine sənin maşın mühərrikinə. Deməli, maşın mühərriki də cansız olduğuna görə biz istifadə edirik P2-dən, have-dən sonra P2. Doğru cavabımız burada D variantıdır. Keçirik növbəti sualımıza. 12-ci sualımız. Choose the incorrect variant. Yanlış variantı bizdən istəyir. There were flags, nəyə əsasəndir? Deməli, flags cəmdədir, xəbər cəmdədir, problem yoxdur. From almost every building, bu ifadə də doğrudur. Bayaq dedik, almostdan sonra each yox, every işlədirik. Bu deməli, every və diqqət edirdirsə, hamısı each, everydir. Deməli, bunların bir-birindən fərqi ilə bağlı bir sualımızdır. Yadda saxlayırıq ki, every və each bir-birindən bir neçə nüansda, bir neçə xüsusiyyətinə görə fərqlənirlər. Almostdur, bayaq dedik, neardir,
practically, virtually. Bunlardan sonra biz every işlətməliyik, each işlədə bilmərik və onu yadda saxlayırsınız ki, each özü ayrılıqda cümlədə mübtəda kimi istifadə edilə bilər, amma every özü cümlədə ayrılıqda yanında isim olmadan mübtəda kimi istifadə edilə bilməz. Dedik ki, A variantı doğrudur. Almost every building. Each dedik cümlədə mübtəda vəzifəsində iştirak edə bilər. Bu da doğrudur. Almost each building. Aha, baxın, yanlış cavabımız budur. Bayaq dediyimiz qaydaya əsasən bu each-lə, yəni almost-dur, every-dir, nearly-dir və practically, almost every, almost nearly every, practically every. Ora, yəni bunlarla ancaq every işlədirik. Each istifadə etmək olmaz. Yanlış cavabı soruşur bizdən. Yanlış cavabımız C variantıdır. D variantına baxırıq. Not every house on the island has electricity. Yanında ismi vardır. Mübtəda ola bilər. Doğrudur. Every one of the, biz bunu bu şəkildə də istifadə edə bilərik. Bu törəmə deyil. Yadda saxlayın. Buradakı one, yəni birləşib buna every-yə birləşik deyil ki, biz bunu törəmə kimi götürək. Törəmə olmadığı üçün də özündən sonra of işlənməsi yanlış deyil. Howard. Deməli, many of-dan sonra biz many of-dan sonra yox, biz much of-dan sonra istifadə edirik xüsusi isimləri. Əksər mənasında much of-dan sonra istifadə etməliyik xüsusi isimləri. Sonra many ships yanlış cavabımızdır. Çünki ships burada cəmlənməməlidir. Görürsünüz, article var. Fikirləşərsiniz ki, bəs burada many nədir? Bu bir ifadədir. Many özündən sonra alır singular, tək isim istifadə etməliyik. Yanlışdır. Sonra a great deal of people, a great deal of biz əzbərləmişik. Bu quantifier istifadə olunur nə ilə? Uncountable nounlarla, yəni sayılmayan isimlərlə. Bu da yanlışdır. The few hotels in the area are always full. Deməli, bu ərazidəki bir neçə otel həmişə doludur. Burada heç bir problem mən görmürəm. Siz yəqin ki, görməzsiniz. Few-dan sonra cəm isim, xəbərdə cəmdədir. Problem yoxdur. D variantı doğrudur. Y variantına baxırıq. All the dogs love meat. Deməli, burada bir qaydamız var. Biz yadda saxlamalıyıq ki, all-dan sonra determinənin gəlməsi üçün, yəni bu Z artiklının gəlməsi üçün burada bir məlumluq olmalıdır. Z artiklı müəyyənlik artiklıdır. Biz all the dogs deyəndə bütün həmin itlər ət sevir. Hansı itlər deyə bir sual yaranır. Axı biz ümumi dünyadakı itləri nəzərdə tuturuqsa, o zaman oldan sonra biz determinə istifadə etmirik. Bu da deməli yanlışdır. Doğru cavabı soruşurdu bizdən. O da D variantıdır. Keçirik 14-cü sualımıza. They show great skills in nearly bayaq orada yuxarıda olmuşdu gördük. Burada isə nearly-ni görürük. Deməli, deyir ki, onlar bütün bacarıqlarını demək olar ki, məktəb həyatının hər bir aspektində göstəriblər. Hər bir. Bir də baxırsınız, aspektdən sonra, ümumiyyətlə, aspekt sayılan tək isimdir. Namdan sonra birbaşa isim gəlməz. A variantdan çıxırıq, qalır yerdə variantlar. Nearly-dan sonra iç gəlməz. Sonra either aspekt deyəsək, biraz qəribə səslənər. Yəni, məktəbin hər iki aspektində, yəni, ya o aspektində, ya bu aspektdə qəribə səslənir. B variantı nə o aspekti, nə bu aspekti yenə də qəribə səslənir. Amma every bura tamamilə doğru şəkildə tərcümə edilir. Yəni, hər bir aspektində, hər bir tərəfində özlərini göstəriblər. Y variantı düzgün variantdır. 15-ciyə baxırıq. Which pronoun best completes the given sentence? We have got two TVs, but xəbərimiz təkdədir. Elə bir şey qoymalıyıq ki, xəbər təkdə olsun. Ona görə both və all silirik. Deməli, çünki both və all'un xəbəri cəmdədir. Və biz demişik two TVs, iki dənədirsə biz buna all deyə bilmərik. O da yanlışdır. Və deyir ki, bizim 2 dənə TV'miz vardı və onlardan, amma deyir, onun yəqin ki, deyəcək ki, hər biri yaxşı işləyir, ya da ki, ya ikisi ya belə deyə bilər. Amma Ayzə axı tək şəkildə mübtəda ola bilmir. Nayzə də onun kimi, yəni yanında ismi olmalıdır.
ixtisara getmir. A variantı doğru cavabdır. Yəni onların hər ikisi ilk burada hər biri mənasındadır. İşləyir. Düzgündür. Xəbərdə təkcədir. Problem yoxdur. Keçirik 16-cı sualımıza. Which of the following sentences contains an impersonal pronoun? Impersonal pronoun şəxsiz əvəzlikdir. Şəxsiz əvəzlik deyəndə, yəni bu heç bir insana və yaxud da heç bir əşyaya aid olmur. Ümumi məna daşıyır. Gəlin baxaq görək bu hansı variantda olacaqdır. I have known the Browns for a long time. They are very nice people. They burada nəyə refer eləyib, nəyə istinad eləyib? Browns'a istinad eləyib. Deməli, bu impersonal deyil, personal pronoundur. Bu cümləmizdə yoxdur. Where are my glasses? They were on the table a minute ago. Mənim eynəyim hardadır? They, onlar burada glasses'ə refer eləyib. My parents live down in Florida, but they come up to Chicago every summer. Deməli, my parents cəmdədir. Deməli, buradakı Zeydə kim gəlib Chicagoya? Mənim valideynlərim. Bu da buna istinad eləyir. Oil and water don't mix. Even if you shake them together, they separate into two layers. Deyəndə də buradakı them və they oil and water'a istinad edir. Ona görə də bu da impersonal deyil, personaldır. They behave really badly at football matches nowadays. Baxın, buradakı they kimdən danışdığı məlum deyil. Ümumiyyətlə deyir onlar, yəqin ki, burada adətən they government-ə istinad edə bilir və yaxud da ola bilər they burada TV kanallara istinad eləsin. Deyir, son zamanlarda futbol maçlarına həqiqətən də pis davranırlar. Kim? Axı burada biz ümumi mənada daşıyır. İnsanların hər birini nəzərdə tuta bilər. Ümumi məna daşıdığına görə də bu şəxssiz əvəzlik hesab olunur. Heç bir şəxsə istinad etmir, heç kəsə aid deyil. Y variantı olacaqdır bizim impersonal pronounumuz. Keçək növbəti sualımıza. Which of the following sentences is correct? Hansı cümlələrdən hansı doğrudur? Each of the boys didn't enjoy football. Deməli, biz bir qayda olaraq yadda saxlamalıyıq ki, iç, inkar cümlənin mübtədası, deməli, bəzi, iç yox, ümumiyyətlə bəzi determinələr, bəzi təyin edicilər vardır ki, onlar inkar cümlənin mübtədası olmurlar. Məsələn, hansılarda bunlar? Bunlar olacaq any, sonra olacaqdır enough. Enough da inkar cümlədə mübtəda olmur. Sonra olacaqdır inkar cümlə mübtədası olmur, amma inkardan sonra istifadə edilə bilər. Yəni inkar cümlə mübtədası iç, burada iç də bura aiddir. Sonra no bilirsiniz. Sonra not all. Bunlar inkar cümlənin mübtədası olmur. Gəlin baxaq görək. Burada da yenə mənə elə gəlir ki, o qaydadır. Each of the boys didn't enjoy football. Bəli, burada ilk inkar cümlə mübtədası ola bilməz. Any of you didn't help me do homework. Any yenə də inkar cümlə mübtədası ola bilməz. Amma enough inkarda işlənə bilər. Sadəcə enough'ın inkar cümlənin mübtədası olmur. Baxın, D variantı da yanlışdır. He got 100% in the final examination. No other student has ever achieved that. No inkar cümlə mübtədası olmur. Amma bu da inkar cümlə deyil ki. Aha, burada cavabımız doğru variantımız elə Y variantıdır. Hələlik bu qədər. Hər hansı bir sualınız yaranarsa şərh bölməsinə yazmağı unutmayın.